xoş o kəslərin halına ki, eyibləri ilə məşğul olmaq, onu başqalarının eyibləri ilə məşğul olmaqdan çəkindirir. Bu adama gəlirsən, bir nəfər deyir ki, səndə filan nöqsan görmüşəm. Bir dənə sizdən soruşuram, hər birinizdən. Biri sizə gəlib deyəndə ki, sən filan eybin var, nə reaksiya verirsiniz? Bu sizin üçün çox mühüm məsələdir. Bu sizin şəxsiyyətinizin göstəricisidir. Bundan bilmək olar ki, siz necə adamsınız, özümə də aiddir bu. Bilirsiniz, niyə görə adam sevinir ona eyb deyəndə, düz adam? Ona görə ki, işi gücü eybi axtarmaqdır. Bütün gün öz eybini axtarır. Buradan biri gəlib deyəndə deyir, Allah sənə kömək olsun. Nə yaxşı, mən elə bütün gün axtarırdım. Bu eybi tapanacan nə qədər zəhmət çəkməliydim, işimi asanlaşdırdım. Baxışa baxın, biz amma əsəbləşirik nə üçünsə. Biz deyirik, mənə toxunma, mən məsumam. Amma belə vaxtlarda deyir, mən günahkaram. İndi yaxşı, günahkarsan yoxsa məsum? Eyblisən yoxsa eyibsiz? İki halda adam dayanır, hərəkət eləyə bilmir. Bir, məyus olanda məndən heç nə çıxmaz, dayandı. Bir də ki, mən artıq çatmışam. İki halda da dayanır. Ona görə bizə deyirlər ki, nə məğrur olun, nə məyus. Nə məğrur olun, nə məyus. Bir dənə bu xüsusiyyət kifayət ki, adam zəhənnəmə getsin, inanırsınız? Bax, Quran ayəsini deyim sizə. Bir dənə bu xüsusiyyət bir adamda olsa ki, muizə eşitmək istəmir, bir adam ona bir söz deyəndə əsəbləşir, acığına gəlir, ağır gəlir qəbul eləmək. Quran deyir ki, bu bəsdir ki, adam getsin cəhənnəmə. Bax, belə buyurur. Buyurur və izə qilə ləhuttəqillah. Deyəndə ki, Allahdan çəkin. Buna deyəndə ki, təqvalı ol, mənəviyyatda ol. Görərsən ki, əxəzəthul izzətu bil ism, fəhəsbuhu cəhənnəm və ləbi'səl mihad. Deyir, buna deyəndə ki, təqvalı ol, buna toxunur, bunun təkəbbürünə toxunur. Və bunun yeri cəhənnəmdir. Və o nə pis yerdir. Görürsünüz necə Allah yolu incə yoldur. İmam Səccadın duası nə gözəldir. Deyib, baxıram əməllərimə. Əməllərimə baxanda canıma qorxu düşür. Deyirəm, bu əməllə mən batdım. Qorxu düşür. Əməllərimə baxanda mən özümə belə qiymət verirəm. Deyirəm ki, deyirlər ki, Ramazan ayı bəndənin ən gözəl halıdır. İl ərzində bizim ən gözəl halımız Ramazan ayındadır. Sonra deyirəm ki, ən gözəl halım budursa, gör mən nə gündəyəm. İmam Səccad əleyhissalam deyir ki, elə ki, baxıram əməllərimə, məni dəhşət bürüyür, qorxu düşür canıma. Deyirəm, mən batdım, sonra. Sonrası olmasa, Allah eləməsin, adam gedər intihar eləyər. Amma sonrası var. İmam Səccad əleyhissalam deyir ki, sonra gözüm sənin rəhmətinə sataşır və məndə tamah yaranır bağışlanmağa. Yəni, qorxu gedir, ümid gəlir. Çünki mən deyirəm ki, mən əməlimə söykənmirəm axı, rəhmətivə söykənirəm. Rəhmətivə də qaldısa, rəhmətin sonsuzdur. Niyə bağışlamayasan ki?